Polşa'da saxlanılan Qubadlı rayon icra hakimiyyətinin sabiq başçısı Elxan Nuriyevin nədə ittiham olunduğu məlum olub. Elxan Nuriyev 5 nəfərin qətlə yetirilməsində, 1 nəfərin qətlinə cəhd etməkdə və vəzifə səlahiyyətlərini aşmaqda ittiham edilir. İttihama görə Elxan Nuriyev icra başçısı işləyərkən faktiki rəhbərlik etdiyi Qaranquş dəstəsinin üzvləri ilə birgə Qubadlı şəhərinin işğalının kökündə xəyanətin durduğunu iddia edərək rayonun polis rəisi Evarist Paşayevi, polis rəisinin sürücüsü Xanlar Nuriyevi, rayon prokuroru Nizami Ağayevi, prokurorluğun müstəntiqi Eyyub Vəliyevi, rayon məhkəməsinin hakimi Sərdar Hüseynovu qətlə yetiriblər. Bundan başqa Elxan Nuriyev daha bir vəzifəli şəxsi öldürməyə cəhdə ittiham olunur. O həmçinin Qubadlının işğalı dövründə vəzifə səlahiyyətlərini aşaraq rayon icra hakimiyyətinə məxsus sənədləri yandırmaqda təqsirləndirilir. Onu da qeyd edək ki, bu qətillərlə bağlı Qaranquş dəstəsinin bir neçə üzvü vaxtilə saxlanılıb və ömürlük azadlıqdan məhrum ediliblər. Baş prokurorluğun yaydığı məlumata görə Qubadlı rayonunun icra hakimiyyətinin sabiq başçısı Elxan Nuriyevin təşkilatçılığı ilə 1993-cü ildə bir sıra xüsusilə ağır cinayətlərin törədilməsi faktına görə Qubadlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.10, 2920.2.11, 309.2 və digər maddələrlə cinayət işi başlanılıb və Elxan Nuriyev qeyd olunan maddələrlə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində axtarış elan edilib. Məlumatda deyilir ki, Elxan Nuriyev 02.10.2022-ci il tarixdə Polşa Respublikası ərazisində saxlanılıb, hazırda Nuriyevin Azərbaycan Respublikasına ekstradisiya edilməsi məqsədi ilə Baş Prokurorluq tərəfindən aidiyyəti qurumlara sorğu göndərilib.